Ulu Öndər Heydər Əliyevin anadan olmasının 150-yi münasibətilə keçirilən ən yaxşı təqdimat müsabiqəsinin qalibləri müəyyənləşib. 9-11-ci sinif şagirdləri arasında keçirilən müsabiqənin məqsədi Heydər Əliyevin siyasi irsi, həyat və fəaliyyətinin gənc nəslə daha dərindən aşılanmasıdır. Rayon və ölkə üzrə olmaqla iki mərhələdə keçirilən müsabiqədə şagirdlərin nit qabiliyyəti, təqdimat bacarığı və digər meyarlar qiymətləndirilib. Ən yaxşı təqdimat müsabiqəsinin qalibləri arasında 5 nəfər 1-ci, 10 nəfər 2-ci, 15 nəfər 3-cü yerə layiq görülüb. İstənilən müsabiqədə əldə edilmiş yəni yer və yaxud da mükafat sizin xatirənizdə sonra uzun müddət qalır və sizin növbəti mərhələdə, yəni həyatınızın növbəti mərhələlərində sizə bir təkan verən bir, sizin inkişafınıza təkan bir, verən bir amilə çevrilir. Şagirdlərimizin bu gün əldə etdiyi təhsil nəticələri 20 ildən, 15 ildən sonra Azərbaycan iqtisadiyyatı, Azərbaycan siyasəti, Azərbaycan cəmiyyəti deməkdir. Çox qürur vericidir ki, Ulu Öndərimiz Heydər Əliyevin 100 illiyi münasibəti ilə keçirilmiş bu müsabiqədə mən də qaliblər sırasındayım. Buna görə də ən başda üzərimdə böyük zəhməti olduğuna görə sinif rəhbərimə, liseyimizin direktoru başda olmaqla bütün məktəb kollektivinə, məni bu yerə layiq görən münsiflər heyətinə və mənə ən başından bəri dəstəkləyən sinif yoldaşlarıma öz minnətdarlığımı bildirirəm.